Herkəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz. Yeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyunçumuz Can Yaman'dan yepyeni görüntülər gəldi. Can Yaman'ın spor salonundan olan yeni görüntülərini sizlər üçün Mağazin TV kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirim butonuna basmayı unutmayın. Hoşça kalın.